Prezident İlham Əliyev Sky News televiziya kanalına müsahibə verib. Ümid edirəm ki, Ermənistan döyüş meydanında bu acı məğlubiyyətlə üzləşəndən sonra onlar daha məntiqli olacaq və vasitəçilərin məsləhətlərinə qulaq asacaqlar. Danışıqlar masasında səmimi olacaqlar deyən Prezident İlham Əliyev prosesin müzakirənin siyasi həllinə və işğal olunmuş ərazilərin boşadılmasına gətirib çıxarmalı olduğunu bildirib. Ermənlərin mülki əhalini hədəf almasına diqqət çəkən dövlət başçısı düşmənin balistik raketlərdən istifadə etdiyinə deyib. Jurnalistin danışıqlar prosesində təhlükəsizlik zonası ilə bağlı verdiyi sualına prezident İlham Əliyev cavab olaraq deyib ki, müasir dünyada təhlükəsizlik zonası yoxdur. Müasir hərbi avadanlıqlar hətta uzun məsafələrdə belə təhlükəsizliyi təmin etmir. Təhlükəsizlik siyasi yollarla təmin olunmalıdır. Ermənistan ATƏT-in Minsk Qrupu tərəfindən işlənib hazırlanmış prinsiplərə əsasən torpaqları geri qaytarmalıdır. The basic principles which Armenia rejected to support clearly says Ermənistanı dəstəkləməkdən imtina etdiyi əsas prinsiplərdə torpaqların açıq-aydın necə geri qaytarılacağı göstərilir. 1-ci mərhələdə Dağlıq Qarabağın cənub-şərq tərəfində yerləşən 5 Azərbaycan rayonu, sonra Dağlıq Qarabağ və Ermənistan arasında yerləşən 2 Azərbaycan rayonu qaytarılmalıdır. Sonra Azərbaycanlılar Dağlıq Qarabağa qayıdırlar. Dağlıq Qarabağda 25% Azərbaycanlı əhali olub. Onların da hüquqları təmin edilməlidir. Onlar yaşadıkları yerə, qədim Şuşa şəhərinə və digər yerlərə qayıdırlar və biz normal kommunikasiyaları bərpa edirik. In the ancient city of Shusha and other places and we restore normal communication. Dövlət başçısı deyib ki, münaqişə artıq həll olunmalıdır. Torpaqlar boşaldıldıqdan sonra sülhməramulların yerləşdirilməsi məsələsinə baxıla bilər. Cəbhə xəttində itkilərdən danışan jurnalistə prezident İlham Əliyev Azərbaycan əskərinin öz ərazilərində, öz torpaqları uğrunda şəhid olduqlarını vurğulayıb. Buradakı əsas sual isə budur ki, Ermənistan əskərinin bu torpaqlarda nə işi var? Hava soldiers are dying for our land. Bizim əskərlərimiz öz torpaqlarımız uğrunda həlak olurlar. Bizim əskərlərimiz tarixi və beynəlxalq səviyyədə tanınmış Azərbaycan torpaqlarında həlak olurlar. Erməni əskərləri hansı torpaqda ölürlər? Onlar Füzulidə ölürlər, Cəbrayılda ölürlər. Onlar digər Azərbaycan ərazilərində ölürlər. Onların orada nə işi var? Siz paşinyanddan soruşmalısınız. Onun əskəri orada nə edir? Qondarma Dağlıq Qarabağ ordusunun 90 faizi Ermənistan vətəndaşlarından ibarətdir. Onlar bizim torpaqlarımızdadır. Xəritəyə baxmaq kifayətdir. Bizim üçün bu vətən müharibəsidir. Biz özümüzü müdafiə edirik. Biz öz ərazi bütövlüyümüzü bərpa etmək istəyirik ki, 1 milyon köçkünün geri qayıtmasına imkan yaradaq. Biz etdiyimiz budur. Prezident İlham Əliyev cəbhə xəttində Suriyalı muzdudlardan istifadə olunmasına dair deyilənləri də qəti təkcib edib. Deyilənlərlə bağlı kəşfiyyat materialları və sənədlərin təqdim olunmasını tələb edib. Absolutely categorically tamamilə qəti şəkildə. İndi də nə kimi mənə bu kəşfiyyat məlumatlarını təsdiqləyən bir sənəd belə təqdim olunmayıb. Qoy onlar bu kəşfiyyat məlumatlarını mənə göstərsinlər. Bu ittihamlar səsləndirilərindən sonra bizim kəşfiyyat nümayəndələri təmaslar qurdular. Öz həmkarları ilə bu təmaslar zamanı heç bir dəlil təqdim olunmadı. Əgər dəlil varsa, niyə qəzetlərdə yoxdur? Niyə sizin kanalınızda yoxdur? Bu dəlillər hardandır? Göstərin onu mənə. Dəlil yoxdur. Bizim muzdlara ehtiyacımız yoxdur. Bizim yaxşı hazırlanmış, yaxşı təlim keçmiş 100 min döyüşçümüz var. Bizim müasir avadanlıqlarımız var. Modern equipment. We have all the necessary military components in order to liberate our land. Prezident İlham Əliyev jurnalistin Xancəndi və Şuşada yerləşən kilsələrin vurulmasına dair səsləndirdiyi fikirlərə bunun Ermənistan tərəfindən təxribat olduğunu bildirib. Dövlət başçısı deyib ki, əksinə Ermənlər bizim şəhərləri və mülki şəxsləri hədəf alır, balistik mermilərdən istifadə edirlər. We never attack civilians. What we did in the territory of Nagorno Karabakh. Biz heç vaxt mülki şəxslərə hücum etmirik. Bizim Dağlıq Qarabağ ərazisində etdiklərimiz ondan ibarətdir ki, biz onların tanklarını, silahlarını, artilleriya sistemlərini hədəf almışıq və həmçinin biz onların hərbi infrastrukturunu hədəf almışıq. Bu hərbi infrastrukturun bəzi şəhər mərkəzlərində yerləşməsi bizim günahımız deyil, lakin biz heç vaxt qəsdən mülki şəxsləri hədəfə almamışıq. Bəli, bizim müasir silahlarımız var, lakin onların heç də hamısı müasir deyil. Bəzi sərfələr ola bilər. Ona görə də bizim tərəfdən mülki şəxslərin qəsdən hədəfə alınması heç vaxt baş verməmişdir. Əksinə, təmas xəttinə çox yaxın yerləşən Tərtər şəhəri bombardmanına məruz qalır. Gündə şəhərə 2000 mermi düşür. 2000 shells a day on the city it's almost destroyed sonda jurnalistlərin cəbhə xəttində fəaliyyətinə dair suallara cavablandıran prezident İlham Əliyev bildirib ki dağlıq Qarağəca gedən hər bir xarici vətəndaşın bu barədə ölkəmizə məlumat verməsi tələb olunur o cümlədən jurnalistlərində